İslam dinində qızla oğlan neçə yaşında ailə qurmalıdır? Yaş həddi varmı? Yaş həddi belədir ki, əslində. Əsas odur ki, yetişsin. Yetişdi, ailə qura bilər. İndi biraz uzada bilər vaxtı. Əsas yetişməkdir insanın, qızın, oğlanın. Bəli. Bilirsiniz, qabaq bu problem deyil. İndi bu saat bu mavilər və s. bu Avropadan gələn təbliğatı bilirsiniz də mavili, ateizm. Mavili ilə həm əqidə cəhətindən Avropa körüyür insanları, həm əxlaqi cəhətdən də insanları körüyür. Yəni, qadınlar soyunur, ərkək olanlar da bilinmir nədirlər. Belə bir təbliğat gedir. İnsan özün ancaq öz dinlə qoruya bilər. Özün, ailəsin, ətrafın. Hə. Ona görə... Yəni, yaş bir həddə gəlibsə? Hədd gəlməyib müəyyən hədd. Əsas odur ki, həddi bulağa çatsınlar. Hə. Ona görə qabaq belə şeylər tez evlənirdilər, qızlar ərə gedirdilər, heç bir problem yox idi. İndi bunu çövürürlər problemə. Amma cəman bilsin, yəni, əslində problem deyil. Problem deyil. Yəni, yaşlan deyil. Bəli.